əyləncə kimi baxmışıq musiqiyə çox vaxt. Musiqiyə tamam başqa cür baxmaq lazımdır. Necə ki, yemək yeyəndə çalışırsan ki, təmiz nehrə yağı alasan, təmiz kənd toyuğu alasan, kənd yumurtası alasan, beyləqan heyvanının ətini alasan. Orqanik olsun. Hə, orqanik də belə də, hə. Və eləcə də musiqiyə elə yanaşmaq lazımdır. Çünki musiqi insanın tərkibinin böyük əksəriyyətini formalaşdıran bir şeydir. Hansı kriteriyanla sən musiqini yaxşı və yaxud pis edə bilərsən? Heç bir elə bir şey yoxdur. Məsələn, tam ki, avtobusda musiqi qoyurlar ki, 10 dəqiqə dinləyəndən sonra mənim kafam atır. Bu yaxşı musiqidirmi? Valla bəzənməsidir. Zamanında xalq artistimiz Ənvər Qarmunçalan Sadıxov belə bir o vaxt mahnı vardı, ara mahnısıdır. Səhər saat 7-də qırmızı 07-də. Hə, onu götürüb elə gözəl aranjman eləmişdi ki, çox ləzzət eləyirdi. Əslində Yaponiyada əgər bir böyük rəhbər vəzifəli insan seçirlərsə, əgər o bu müəyyən musiqi aləmində ifa etmirsə, onu seçmirlər. Bəli. Çünki o natamam sayılır. Gənc bir xanəndə ilə yaşlı, artıq müdrik xanəndənin arasındakı fərq sükutun gözlənilməsidir. Məsələn, gənc oxuyur, yaraman, aman, getdi, oxudu, dayanır. Amma onu bir ağsaqqal oxuyanda yox, yaraman, aman. Həmin o sükutların gözlənilməsi, pauzaların gözlənilməsi. Salam, əziz Amin izləyiciləri. Bugün musiqi haqqında danışacağıq və qonağımız əməkdar artist, bəstəkar, Musiqi Akademiyasının dosenti Vüqar Camalzadədir. Xoş gəlmisiniz. Xoş gününüz olsun, xoş gördük sizi. Vüqar müəllim, mövzumuz ruhaniyyət və musiqi ətrafında gedəcək. Bizim verilişin adı da Amindir. Amin də deyirlər ki, Om kəlməsinə bağlıdır, Om səsinə bağlıdır. Oma da bağlıdır, başqa şey interpretasiyalar da var. Amon Ra. Amon Ra, o da ola bilsin. Hər halda o Amon da yəqin ki, o Omdan bağlıdır. Hindlilər israrlıdırlar bunda. Və bu musiqi ilə ruhaniyyat ən qədim dövrlərdən çox bir-biri ilə bağlı olubdur. Quranda da bu tamaşanın son səhnəsini də surun səsi ilə yekunlaşdırılacaq. Mən bir məqalədə oxumuşdum ki, bizim bu zurna aləti də o sur. Surnay, özbəklər ona surnay deyirlər. Eləmi? Sur neyi? Bu qədər ruhaniyyatın musiqi ilə bağlı olması nə ilə bağlıdır siz? Birinci bilavasitə bağlıdır. Bağlılığının səbəbi də insanın əgər qədim dövrlərin, alimlərin interpretasiyasından desək və bədənin daxilinin, ümumiyyətlə kainatın hər şeyin efirdən təşkil olunduğunu desək və səsin də, musiqinin də, yəni səs olduğunu və səs dalğalarının da bilavasitə efirin titrətməsi vasitəsilə bütün kainatı titrəşmə gətirməyini desək və həmin o ruh dediyimiz insanın daxilində olan o aparıcı qüvvə, belə deyək də, hər bir canlının daxilində. Çünki ruh bədəndən çıxandan sonra ən yaxın, ən doğma adamın belə sənin üçün mahiyyətini itirir. O sadəcə bir cəsəd olur, belə olur da. Çünki bizim əslində bir insanda sevdiyimiz məncə daha çox ruhudur. Təbii ki. Çünki insan qocala da bilər, eybəcərləşə də bilər, gözəlləşə də bilər, müəyyən bir problemlər də ola bilər, amma onun sevilməsinin səbəbi onun daxilində olan həmin o ruh dediyimiz qeyri-material olan bir varlıqdır. Varlıq olmağına varlıqdır məncə. Çünki varlıq olmasaydı, o bu qədər əziz və önəmli olmazdı. Varlıq olmağına varlıqdır, amma bizim qəbul etmək parametrimizə indiki insanlarımızın yəni biraz tərs gələn, çünki amma qədim insanlar bunu çox normal qəbul edirlər. Və indi ezoterika deyirlər, nə bilim, nə deyirlər, amma normal bir həyatın tərzi idi. Yəni, hər bir şey bununla bağlı, hesablaşmalı və s. Kimi məsələlər var idi və heç vaxt bu şeylərə şamanizmlə başlamışlar. Şumer mədəniyyətindən sonra şamanizmlə, sonra digər mədəniyyətlər. İslam biraz bunun formatını dəyişdi. Daha çərçivələrə yığdı. Çünki əslində olmalıdır. Çünki müəyyən şeylər var ki, biraz kontrolsüz olanda bu əndazəni aşa bilər və daha çox mistifikasiya və
manipulyasiya yol açıb gətirib çıxarda bilərdi ki, edirdi bunu da. Nəysə, çox uzağa getməyə. Yəni, bu məsələ buradadır ki, musiqi bilavasitə titreşimdir və bilavasitə titreşim hər şeyin titreşimidir. İstənilən bir səsin, istənilən bir küləkdən olsun, ildırım olsun, insan olsun, quş olsun, heyvan olsun, hər bir şeyin səsinin bir musiqi xətti var, bir musiqi DNA-sı var ki, bu da onun həmin o düzəlmə kodudur, belə deyək də. İstənilən dinlərdə istehsal kodu demək istəyirsiniz. İstehsal, bəli, düzənləyib istehsal edən koddur, açılım kodudur bunun. Və istənilən dinlərdə, istəyir tək Allahlı, istəyir çox Allahlı dinlərdə mütləq ki, ayinlər musiqi vasitəsilə, müəyyən bir səs ardıcıllığı vasitəsilə icra olunub, həyata keçirilirdi və keçirilir də. Yəni, bu elə bir qeyri-maddi varlıqdır ki, belə deyək, bunsuz bir anlıq təsəvvür edin ki, dünyada səs yoxdur. Təsəvvür etmək mümkün deyil. Doğrudan da musiqi həmişə məbədlərdə inkişaf etdirilibdir. Ancaq. Mən məsələn sevdiyim Konfutsi özü həm də musiqiçi idi. 100%. Çünki başqa cür olmazdı. Birinci, məsələn, indisində Yaponiyada tutaq ki, əgər bir böyük rəhbər vəzifəli insan seçirlərsə, əgər o bu müəyyən musiqi aləmində ifa etmirsə, onu seçmirlər. Bəli. Çünki o natamam sayılır. Harmoniya hissindən məhrum adamı qoymazlar adamlarla sayılır. Mən bilirəm ki, siz tarı bitirmişsiniz. Rahat danışa bilirəm sizinlə. Bəli. Buna görə də, yəni, bu elə bir Rusçanın ona sastavляющий deyirlər də. Tərkib hissəsi. Tərkib hissəsi də deyil. Toplananı. Tərkib toplananıdır ki, bunu çıxardanda yerdə boşluq qalır. Yəni, o sıfırların qarşısında olan birdir məncə. Yəni, onlarla sıfır olsun, onun qarşısında bir olmasa, o sıfırdır. Məncə də... Ümumiyyətlə, fəlsəfədə də mən həmişə fikirləşmişəm ki, bir musiqiçi olmaq lazımdır. Səndə harmoniya hissi yoxdursa, sən həqiqətə gəlib çıxa bilməyəcəksən. Ən aşağısı onun duyumun düzgün istiqamətdə yönləndirmək və aparmaq lazımdır. Uşaqlarımızdan tutmuş, çünki uşaqlar, istənilən uşaq musiqidən azca da olsa istiqamətlənmiş təhsil almalıdır. İstiqamətlənmiş. Çünki pərakəndə olanda artıq sən başqa intonasiyalar girir. O da çox çətin və təhlükəli bir məsələdir. O uzun məsələdir. Onun haqqında danışsaq gərək. Yeri gəlmiş ki, orta məktəblərdə musiqinin təhsili siqani edilir. Nə qədərdir? Orta məktəblərdə, yoxsa musiqi məktəblərdə? Yox, orta məktəblərdə. Musiqi məktəb xüsusi məşğul olur. Orta məktəblərdə nəğmə dərsləri olurdu. Nəğmə dərslərində də bizim dövrümüzdə, yəni Sovet dövründə biz oxumuzda, yəni o bizim dərs oxumaq istəməyən uşaqlar evdə, o bizim şeydir, siz də bilirsiniz, əmək, bədən tərbiyə nəğmə, əmək, bədən tərbiyə nəğmə, iki əmək dərsi yanaşı olurdu. Valideynlər bir dərs soruşmasın deyə. Əmək, bədən tərbiyə nəğmə, belə bundan da məsələn, əslində nəğmə, nəğamət çox deməkdir. Nəğmə musiqinin bir hissəsinə deyirlər, oxumaq deyil əslində. Nəğmə var, nəğamət var. Sözün açığı, bu məsələyə həmişə çox barmaqarası baxılıbdır və insanımız tərəfindən. Bilirsiniz, mən bir şey, belə deyim də, bir şey istəniləndə o verilir. Yəni, uşaq və yaxud uşağın valideyni gəlib desə ki, mən istəyirəm ki, mənə yaxşı nəğmə dərsi keçirilsin, o keçirilir. İstəməyəndə keçirilmir. Məsəl üçün, bizim o zaman əsgəriyə, Sovet vaxtı əsgəriyə gedənlər həmişə istəyirdilər ki, stroybatda olsunlar, nə bilim nə. Belə şeylər və biraz bu insanımız özü də buna mənə elə gəlir ki, istiqamətlənmiş olmalıdır. Amma biz musiqili xalqıq axı. Musiqili xalqıq, amma musiqini həmişə biz əyləncə kimi baxmışıq musiqiyə, çox vaxt. Musiqiyə tamam başqa cür baxmaq lazımdır. Yəni, musiqiyə necə ki, yemək yeyəndə çalışırsan ki, təmiz mehrə yağı alasan, təmiz kənd toyuğu alasan, kənd yumurtası alasan, beləqan heyvanının ətini alasan. Orqanik olsun. Orqanik də belə də. Və eləcə də musiqiyə ilə yanaşmaq lazımdır. Çünki musiqi insanın tərkibinin böyük əksəriyyətini formalaşdıran bir şeydir. Buna görə də həm təfəkkür olaraq, həm orqanizm olaraq,
Məsələn, Füzulinin bir misrası var. Kimdən miqdar olsa əhlin eylər ol miqdar söz qəzəli var, məşhur. Təsəvvür edin, hansı növ musiqiyə qulaq asan insana baxın və onun düşüncəsi, həyat tərzi, geyimi, saç düzümü, hər şey ona uyğundur. O estetikanın daşıyıcısıdır. Mütləq belədir. Adam Avropa musiqi üzərində bütün həyatını qurubsa, yaxşı və pis mənasından getmir söhbət. Yəni, bir yaxşı da ola bilər, pis də ola bilər. Sırf bunun bütövlüyə meylin söhbət gedir. Baxın, məsəl üçün, müəyyən bir Dağıstan tipli musiqilərə qulaq asan gənclərimiz indi daha biraz çox dəb düşübdür. Saçları buradan bax belə kəsilir, dar köynəklər geyirlər, nə bilim, burası yazılı, nə bilim, hərəkətləri və s. Hiss olunur ki, müəyyən musiqiyə kökləniblər. O tezlik olar, ora aparır. Məsəl üçün, və yaxud müəyyən bir sırf muğam və yaxud daha çox o tərz şeylərə yönələn insanların biraz daha akademik formada özlərinin çalışmaqları və yaxud bu tərəf, yəni çox şeyləri dəyişir, özlərinə asılı olmayaraq. Yeri gəlmişkən, məsəl üçün, bu qədər musiqi kütlələrə təsir eləyə bilirsə, məsələn, senzuraya münasibətiniz nədir? Əvvəllər bədii şuralar olurdu. Məsələn, Sovet dövründə bilirəm ki, hər mahnının verəcəyi mesajı uzun-uzun müzakirə edirdilər o bəstəkarlar, musiqiçilər ki, bunu buraxmaq olarmı? Bəzən çox yaxşı mahnılar olurdu, amma verdiyi mesaja görə buraxmırdılar. Senzuranın məsələsi, Sovet dövrünün senzurası qısıtlı senzura idi. Yəni, Sovet dövrünün senzurasında məsələ ancaq daha çox onların ideolojisine uyğun, ideologiya üstündə və sözlərin ideoloji uyğunluqları məsələsinə baxırdı və müəyyən bir şeylər var idi ki, pan-türkizm, pan-islamizm adı altında müəyyən şərq elementlərini sırf xatırladan o mikroton deyirik, xırda tonlar musiqi düzümündə və şərqi daha çox xatırladan şeylər yığışdırmaqla ortaya bir plakat musiqi tərzi gətirilmişdi. Düzdür. Belə pafoslu plakat musiqi tərzi idi və düzdür, bunun içərisində çox gözəl musiqi nümunələri də var idi. O da bir daha... Məsələn, Müslüm Maqamayev bir-iki elə parça yazmışdı, amma yenə də hiss olunur ki, plakatdır. Plakat idi. Plakat da olmalıdır. İstənilən halda hər bir dövlətin bir plakat musiqisi olmalı. Amerikanın özünün plakat musiqisi var. Tutaq ki, belə görürsünüz də, böyük Amerika, belə şey. Himnlərində də səslər. Belə şeylər. Məsəl üçün, hər bir yerin özünə məxsus bir plakat musiqisi olmalıdır. Dövlət səviyyəsində o normal şeydir. Amma həmin o plakat musiqi sənin dövlətinin nə qədər qədim və yaxud nə qədər yeni olduğunu da həm də büruzə verir. Məsəl üçün, Sovet dövründə yazılan plakat musiqilər gözəl olmanı gözəl ola bilərdi, amma ənənə baxımından çox qısıtlı idi. Baxırdın ki, bu bugünün dünənin uşağıdır. Amma məsəl üçün, tutaq ki, Üzeyir bəyin... Mən onu deyəcəkdim, münasibətiniz deyəcəkdim. Plakat musiqiləri, məsəl üçün, elə... 2 himn yazıb. 2, 3. 3. Yəni 3. Yəni, indiki himn o vaxt marş idi. Əvvəl biri olubdu, sonra Sovet Azərbaycanın himni və indiki himn. 3 himnin müəllifidir. O da plakatdır, amma görün necə plakatdır. Nə boyda ənənəsi var, nə boyda qədimliyi var, nə boyda hər şey var. Plakatdan da plakata fərq var. Düzdür. Bu orijinaldır. İndi hər millət öz himnini sevər, amma Üzeyir bəyin qələmindən çıxan himnimiz çox orijinaldır. Hətta bir çox ölkələrin nümayəndələri, musiqiçiləri, qardaş Türkiyə olsun, başqaları olsun, çox olmuşuq tədbirlərdə Azərbaycan himni çalınanda onlar deyirdilər ki, bəlkə də eşitdiyimiz indiyə qədər ən gözəl himnlərdən, ən belə tük ürpədici himnlərdən biridir. Allah rəhmət eləsin Üzeyir bəy. Onsa nə edibsə, hamısı möhtəşəm olubdur. Dahi bir insan idi.
Yeri gəlmişkən Üzeyir bəyin musiqimizə xidmətini necə yekunlaşdırır, özətləyərdiniz? Üzeyir bəy böyük bir ənənənin Sovet başlayana qədər olan son nümayəndəsi kimi. Çünki mən hər zaman demişəm, amma deyirlər ki, üzr istəyirəm, o birincidir bu musiqidə. Nəyin bir? Klassik musiqimizin nə bir? Klassik akademik musiqi. Siz daha əvvələ götürürsünüz. Əl-Farabidən başlayaraq, Əl-Farabi onun hər tərəfli istiqamətindən, yəni tutaq ki, o Kitab-ül-Musiqi Əl-Kəbir, musiqi haqqında böyük kitab traktatında, 3 tomluq traktatdır və orada bütün bunları kosmoloji və matematik həllərini həll etməyə çalışmışdı, etmişdi də. Böyük bir zat idi o. Avropa bəstəkarlarının əsərlərinə baxan bütün notlarında nöqtə vergüllərinə qədər, səsin artıb azalmasına qədər, crescendo, diminuendo deyirlər ona, nə bilim, hər bir xırda detala qədər bəstəkar notda göstəribdir. Yəni artıq burada pianoçumu və yaxud digər alətdə çalanmı, vokalçımı sırf robotik bir xarakter daşıyır. Bəstəkar nə yazıb, millimetrinə qədər onu ifa edir. Amma şərqdə elə deyildi. Şərqdə rədif forması idi. Rədif daha çox improvizasiya da deyildi. Artıq strukturu, formanı, ladı verirdi və onun üzərində hər bir musiqiçi özü yaradıcılıq eləyirdi. Orijinallığını verirdi, individuallıq yaşayır. Qərb o yaradıcılığı aldı insanlardan. Bəli. Oldu sırf robotik. Ona görə də tutaq ki, kollektiv şeylər əmələ gəlməyə başladı. Xor falan. Xorlar olsun, orkestrlar olsun, nələr olsun. Yeri gəlmişkən sual verici idi. Bizim musiqimiz solodur. Elə bir xor deyil. Amma məsələn xristian orada başqa bir mövzu var. Hə, bax mən dedim həmin o kollektivçilik. Çünki bilirsiniz bu bir İtalyan və Avropa, sonradan Avropa musiqi yanaşması bir əsgərlik kimi bir şey oldu. Hə, gəlirdin, bütün günü döyəşləyirdin eyni şeyi, tutaq ki də belə. O xristian ənənəsinə xas olan bir şeydir. İslam şərq əsasında türk şeylərində bu biraz başqa cür, daha daxili azadlıq, daha çox introvert, bunlar ekstravertdilər, hər şey çöldə, təbəssüm zat, belə içəri. Amma bu tərəfdə başqa idi. Yəni polifoniya, yəni çox səsli tutaq ki, Avropada idi, monodiya, yəni tək səsli şərqdə idi, tutaq ki, azan. Amma o tək səsin içərisində, azanın tək səsin içərisində, yəni spektra ayırsan, bütün səs şeylər var, palitralar var. Yəni monodiya elə bir musiqidir ki, onun müşayiətə ehtiyacı olmasın. Tutaq ki, azan verilində heç kim düşünmür ki, onun altında bir kamançı çalsın, və yaxud balaban çalsın, və yaxud bir piano çalsın, düzdürmü? Onun özü tam bütöv bir şəkildə var. Amma Avropa musiqinin istənilən bir melodiyasını mütləq altında müşahiət olmalıdır. Mütləq doldurulmalıdır. Çünki o çox hissəlinin bir hissəsidir. Amma şərq musiqisi bütövdür. Avropa hissələri birləşdirərək bütöv olur. Şərq özü bütövdür. Bəlkə bu elə şərqin individual ruhlu, qərbin isə komandaya daha çox meyil olur. İdmanda da bu üzün göstərilir. Bəs bayaq deyirsiniz, birinci sualınız musiqinin təsiri. Hər şey bundan başlar. Birbaşa təsiridir. Bütün ruhumuz, həyatımız, sosial həyatımız. Allah. Mən ümumiyyətlə bir insanla kontakta girəndə onun vibrasiyalarını hiss eləməyə başlayıram. Məsələn, vibrasiyaları mənə uyğun deyilsə fikirləşirəm, bu adamla necə söhbət edəcəm. Yəni, duet oxumaq kimi bir şeydir. Təbii elə olmalıdır, bəli. Elə adam var ki, məsələn, bəzən televiziya deyirlər ki, filan kəslə danışmalısın, deyirəm, mən onunla nədən danışacağam? Adam məşhurdur, amma bilmirəm nədən danışacağam. Mən ayrı melodiyadayam, o ayrı melodiyadadır. Hər adamın öz melodiyası var, deyilmi? Təbii. Və ümumiyyətlə, monodiya forması, dediyim o tək səsli forma, qat-qat çətindir polifonik formadan, çox səsli formadan. Çünki çox səslidə hərə birləşib
bir effekt yaradır, bir gözəllik yaradır, bir rəng qatır. Təbii ki, düzgün qurulandan sonra. Amma burada bir adam və yaxud bir səs, bir melodik xətt bunların hamısını tamamlayır. Bəlkə bu da peyğəmbərliyə işarədir ki, bir nəfərdən başlayır. Təbii ki, təbii. Hər şey birə bağlıdır. Bəli, sirri birdir, piri birdir, iqrarı birdir, köftarı bir. İkili sığmaz bir yerdə sirr ilə sirdarı bir. Şah İsmail Xatayi. Filosof ruhlu bəstəkarla danışmaq çox xoşdur, çox xoşdur. Adətən musiqiçilər biraz uzaq olurlar bu şeylərdən, amma insanlarımız istəyir musiqi ətrafında zikirləsin, musiqinin çox gözəl bilicisi ilə. Vüqar müəllim, belə bir sualım var sizə. Bəziləri məsələn keyfiyyətli musiqi deyirlər, keyfiyyətsiz musiqi deyirlər, yaxşı musiqi deyirlər, pis musiqi deyirlər. Vüqar Camalzadənin meyarları ilə yaxşı musiqi nədir, pis musiqi nədir? Bu anlayış yoxdur mənim üçün. Hansı kriteriyanla sən musiqini yaxşı və yaxud pis edə bilərsən? Heç bir elə bir şey yoxdur. Məsələn, tam ki, avtobusda musiqi qoyurlar ki, 10 dəqiqə dinləyəndən sonra mənim kafam atır. Bu yaxşı musiqidirmi? Valla bəzənməsidir. Yəni, mən həmən musiqini götürüb elə bir aranjman eləyə bilərəm ki, çox yüksək səviyyə insanlar onu bəhbəhlə qulaq asa bilərlər. Yəni, içində bir şey taparsınız. Melodik xətti götürüb, onu mən tamam özümün daxilimdən keçirdib eləyirəm. Məsəl üçün, necə ki, zamanında xalq artistimiz Ənvər Qarmunçalan Sadıxov belə bir o vaxt mahnı vardı, ara mahnısıdır, səhər saat 7-də qırmızı 07-də. Onu götürüb elə gözəl aranjman eləmişdi ki, çox ləzzət eləyirdi. Hətta özünün ən kibar sayan adamlar belə o mahnıya ləzzətlə qulaq asırdılar, məzəli də alınmışdı. Yanaşmadan asılıdır. İstənilən bir şey yanaşmadan asılıdır. Bir şeyə bir insanın əli dəyər, gül çiçək olar, o bir insanın əli dəyər, xarabalığa çevrilir. Yəni, musiqi sadəcə intonasiya fərqləri var. Məsəl üçün, mənim yeganə, yəni bizim istiqamətdə olan rəhbərliyimizdə də, cənab nazirədə və digər rəhbər şəxslərdə hər zaman dediyim o olub ki, məsələnin əsas mahiyyəti intonasiyadadır. Hər şeyi dəyişmək olar. Hər şeyin dəyişməyində problem yoxdur. Yəni, bugün mən bunu rock eləyim, sabah pop eləyim, o bir gün xalq alətlərindən eləyim, o bir gün nə tamam yeni texnologiyalar çıxacaq, süni intellekt çıxıbdır və s. ilə axıra. Orada heç bir problem yoxdur. O ki, Azərbaycan insanına heç bir onun ziyanı dəyməz. Ziyan dəyər intonasiya dəyişəndə. Çünki intonasiya həmin o DNK dediyimiz, DNA dediyimiz xəttdir. Sabah bir qıraq intonasiya, başqa virus intonasiya gələndən sonra insanlar onun üzərində necə ki artıq gəlib müxtəlif qonşu yerlərdən və insanlarımız artıq o hala girirlər, özlərinə aid olmayan, öz min illərlə olan strukturlarına aid olmayan yad şeylərə girirlər, artıq orada xəstəliklər başlayır, artıq orada psixoloji problemlər başlayır, artıq orada çox pis şeylər başlayır. Hər bir xalqın 1000 ildən bəri gələn bir səs vibrasiyası və səs düzüm sistemi var. DNA sistemi. Hansısa bir Rus alimi də onu demişdi. Hər bir DNK bir musiqi xəttinin, elə bir ki, onu yıxsaq, musiqi xətti, melodik xətt əmələ gəldi. Doğrudan da belədir. Və sənin 1000 il, 2000 il, 3000 il boyunca əmələ gələn bir xəttivi, sən bunu qorusan, onun üstünə nə paltar geyindirirsən, problem yoxdur. Bugün sən, nə bilim, palto ilə gəzə bilərsən, sabah plaşla, o bir gün pencə ilə, o bir gün belə də köynə ilə, onun heç bir problemi yoxdur. Problem həmin o ana xəttin salamat qalmasındadır. Yəni, mənim üçün ən vacib məsələ Azərbaycanımızın, valla, mən hər dəfə deyirəm, bu pafos deyil, doğrudan belədir. Heç xoşlamıram pafosu. Yəni, Azərbaycan musiqi, həmin o xətti mənim üçün o qədər möhtəşəmdir ki, mən onu, çünki mən məsələn Hindistanda da konsert vermişəm. Özdə elə bir yerdə konsert vermişəm, elə bir insanların əhatəsində konsert vermişəm ki, yəni onlardan o tərəfi yox idi. Məsələn, böyük Ravi Shankarın evində mən konsert vermişəm və Hindistanın bütün ştatlarından
ən yaxşı musiqiçilər, oxuyanlar, rəqqaslar, rəqqasələr bir böyük Ravi Shankar festivalında, yəni bu adamlar tamam başqa adamlardır. Oralarda ənənə 3000 ildir, 4000 ildir qırılmayıb. Və onlar belə, məsələn, mən öz musiqilərimi göstərəndə həmin o qədim üsluba Səfiyyəddin Ruməvi ədvar sisteminə uyğun, onlar gəlirdilər, məsələn, belə heyranlıqla deyirdilər ki, bu sizindir. Biz hamımız bundan bəhrələnmişik. Bunu Hindistan deyir. Yəni, dünya üzrə ən qədim və ən musiqinin radanaşərnik deyirlər də, yəni belə Ruscan. Əsasını qoyan. Güya əsasını qoyan da gəlir, deyir ki, bu sizindirsə, biz bundan götürmüşük. Özləri deyirlər. Ümumiyyətlə, belə bir nəzəriyyə var ki, hindlilər də haradasa Şumerdən qidalanıblar. Şumerdən deyəndə ki, orada ki, Babur mədəniyyəti olubdu bir. Ondan sonra məsələn Əfşar gəlibdi ora, Tac Mahalzad söhbətləri. Bunlar hamısı bilavasitə. Məsələn, mən Ravi Shankarın evində miniatür əsərləri gördüm. Ona yaxın divarında rəsmlər vardı, şəxsi kabinetində bizi gəzdirirdilər. Və biraz azdan çoxdan başım çıxdığı üçün sadəcə dərilərinin rəngini biraz qarhamşıl eləyiblər və gözləri biraz belə biraz Hində yaxın. Sırf Səfəvi məktəbidir. Təmiz Səfəvi məktəbidir, miniatür sənəti. Hətta mən Ravi Shankarın arvadı, həyat yoldaşı Sukanya Shankar, o da çox savadlı, həm də rəqqası olubdu. Onlarda da rəqqasə bizim rəqqasə kimi deyil. O tam filosofdur bu. Tamam başqa bir şey. Uzun illər lazımdır o rəqsi öyrənmək üçün. Məsələn, orada bir Ramayana xanım var idi. Belə eposlar da var onlar, Ramayana. Ramayana, xanım var idi. 50-dən 60-a yaxın yaşı vardı. Xanım festivalda 40 dəqiqədən çox dayanmadan insanın embrion halından ölən halına qədər formasını göstərdi rəqsi ilə. Musiqiçilər orada ifa edirlər. Çox çətin xırdalıqlarla və bədənlə baxırsan bax belə və başa düşürsən hər şeyi. Bu tamam başqa bir şeydir. Bizdə o onlardan qat-qat çox olubdu. Sadəcə itirmişik, kəsiblər. Məsələn, talalar var orada. Biz Allah taala deyirik, düzən. Tala, düzən, talalar var. Məsələn, onlarda 82 dənə tala var. Bizdə 365 dənə tala olubdu. Hər günün öz talası olubdu. Hər günün öz düzən vibrasiyası olubdu. Onu hardan bilirsiniz? Yazılıbdı hamısı. Avesta'da olubdu bunlar, hamısında olubdu. Mənbələr var. Var. Və bunlar da ki, o İpək yolu ilə gəlirdilər burada, o da sitayiş və s. Orada da biraz şey var. Məsələn, tutaq ki, Asif Atay ilə baxanda, tutaq ki, otpərəstlik ilə atəşpərəstlik fərqli şeylərdirlər. Otpərəstlik o da sitayişdir. Atəşpərəstlik daxildə olan Allahın nuruna sitayişdir. Yəni zərdüştlüyü atəşpərəstlik də, otpərəstlik də deyirlər. O işıqpərəstlik deyir. O başqa nur söhbətidir də. Yəni çox şeyləri, məsəl üçün intonasiyaya baxsan raqalar olsun. Məsəl üçün o sistemin hamısının biraz azdan çoxdan xəbərim var deyin də bilirsən. Məsəl üçün mən orada Sukanya xanıma dedim ki, bu mənə, o da çox siyasətçil bir xanım idi. Və mən ona baxdım, dedi, nə maraqla baxırsınız belə mənə, gördük ki, dedim, mənə çox tanış gəlir. Və dedim ki, bu kompozisiya, yəni Səfəvi güldü, gülümsədi, dedi ki, biz bir-birimizdən çox bəhrələnmişik. Belə elədi. Yəni o da bildi ki, mən nədən söhbət elədim. Üstünə örtülü formada. Yəni sadəcə biz birinci bunu özümüz öyrənməliyik. Bilirsiniz, kimdənsə bizim imkanımız varmı onu bərpa eləməyə? Hər şey. Xəzinələrimizi. Təbii ki, yəni çətin olacaq. Çox çətin. Mən artıq 6 ilə yaxındır bunun üzərində işləyirəm. Və pandemiya, il yarım pandemiya belə heç kimin xətrinə deməsin, mənim çox işimə yaradı. Bəlkə də təbii adamlardanam ki, çünki şükür Allah o qədər işlər, həm dövlət xətti üzrə musiqi işləri, həm şəxsi musiqi işlərim, yəni kitab oxumağa çox az vaxt tapırdım, amma bu il yarım müddətində tonlarla kitab oxudum. Vaxtım oldu. Türkiyə mənbələrindən, ərəb mənbələrindən, digər mənbələrdən, doktora tezləri, yəni işləri,
qədim əlyazmalar, risalələr və s. göndərirdilər. Mənim professor akademik dostlarım var xaricdə və onları biraz beynimdə bəzi xəttləri bərpa eləməyə çalışdım, elədim də və artıq paralellər aparanda həm də Avropa, həmin o kilsə xor musiqisi dediyimiz ciddi su polifoniya deyirlər ona, 12-ci, 16-cı əsr kilsə xor musiqisi. Mən onun 14 il burada dərsini demişəm Milli Konservatoriyada. O sistemi də azdan çoxdan bilirəm və tutuşturanda dedim vay. Yəni bu qədərmi adam hər şeyi, yəni Avropa hər şeyi götürüb və bu qədərmi istiqaməti dəyişə bilərmiş, eləyiblər adamlar. Babat eləyiblər. Yaxşı da eləyiblər, pis eləməyiblər. Adamın haqqını vermək lazımdır. Bir var götürürsən onu eybəcər formaya salırsan, bir də var götürürsən onu özün üçün bir istiqamət tərəqqi edəndə o bir istiqamət tənəzzülə gedir. Zamanında İslam elmi, yəni İslam coğrafiyası deyək də, elm, musiqi, ədəbiyyat və s. kimi böyük bir tərəqqi edəndə Avropa tənəzzül içərisində idi, qara günlər yaşayırdı. Amma sonra bunlar tərəqqiyə başladı və heyflər olsun ki, qəribə bir asıllıq var. Yəni musiqinin inkişafı sonra sivilizasiyanın inkişafına da gətirib çıxır. Mütləq. Bir fenomen barəsində də soruşmaya bilmərəm. Necə olur ki, bizim musiqilər Orta Asiyada bu qədər populyar olur? Mən əskərlikdə özbəklər görürdüm. Azərbaycan mahnılarını bilirəm. Oğuz türkləri də hamısı da, Oğuzlardılar da, bizimkilərdilər də. Sümüklərinə düşür elədik. Yəni bu türkün də qıpçağı var, o birisi var, bu birisi var. Bıçaq atayı var. Bunlar Oğuzlardılar da. Biz eyni şey dədələrin nəvələri işte. Genetik. Ona görə məsələn mən aidiyyatlı qurumların rəhbəri ilə danışanda deyirəm ki, siz əgər musiqi işinin təmizlənməsindən söhbət edirsə, siz beyinləri təmizləmək istəyirsinizsə, pis intonasiyalardan, pis musiqi istiqamətlərdən sizdə alınmayacaq. Çünki indiki informasiya bolluğu, hər tərəfin açıq olduğu dövrdə siz heç kimin beyninə bilavasitə təsir edib qalan şeyləri çıxarda bilməzsiniz. Sizin yegana təsir edəcəyiniz bir şey onun qanıdır. Qanıdır. Yəni siz onun qan yaddaşına təsir edə bilərsiniz və belə oyadıb beyinlərin düzgün istiqamətə yönəldə bilərsiniz. Qan yaddaşı da ancaq ritmdir, musiqidir, budur. Sonuncu bir sual da verir söhbətiniz. Təəssüf ki, sona yaxınlaşır. Belə qutardı. Bəli, zaman uçur, zaman uçur. Vüqar müəllim, sükutun musiqidəki yeri. Bir filosofdan eşitmişdim ki, üzr istəyirəm, deyir ki, sükut özü haqqında danışa bilmir deyə sükutu da səslə işarə eləmək lazım olur musiqidə. Pauza deyirlər də ona da. Yəni sükut olmasa heç nə olmaz. Bir gənc bir xanəndə ilə bir yaşlı, artıq müdrik xanəndənin arasındakı fərq sükutun gözlənilməsidir. Ta ki biri oxuyur, məsələn, gənc oxuyur, yaraman, getdi, oxudu, dayanır. Amma onu bir ağsaqqal oxuyanda yox, yaraman, həmin o sükutların gözlənilməsi, pauzaların gözlənilməsi, o artıq daxili məsələdir. Yetkinlikdən gəlir. O başqa bir şey. Aktyorluqda da bu şeydir, sükutu saxlama. Smoktunovskinin bütün oyunu bunun üzərində qurulmuş. O çox böyük şeydir. Bəli. Çox böyük şəhərdən xarizma verir. Xarizmadan başqa hər şeyin bir istinadı olmalıdır. Sükut da bunun mənəviyyatın istinadıdır. Sən onu saxlayırsan, hər şeyin yerini bilirsən, dayaqlanırsan, ona istinad edib və başqa qabağa gedirsən, yana gedirsən, sola gedirsən, sağa gedirsən. O deməklə bəzi şeylər var ki, onu deməyən olmur. Sükut haqqında da suallar. Vüqar müəllim, təşəkkür edirəm sizə bu söhbət üçün. İzləyicilərimizə isə sağ olun, gələn görüşlərə qədər deyirəm. Çox sağ olun.